Sosial şəbəkələrdə hər kəsi kədərləndirən görüntülər yer alıb. Son xəbər az xəbər verir ki, görüntülərdə 72 gün sonra nəşi tapılan əskərin atası və onun oğlunun tapılması üçün dediyi qurbanlıq qoyunlar əksini tapıb. Bildirilir ki, ata oğlunun döyüşlərdən salamat gəlməsi üçün qurbanlıq deyibmiş. Lakin oğlunun nəşi gəlib. Buna baxmayaraq, ata oğlu sağ gəlməsə də qoyunları qurban kəsib.